Salam əziz YouTube izləyiciləri. Bugün sizə Xalqlar Dostluğu metrosu yaxınlığında Heydər Əliyev parkının aşağısında, Sunay keçidinin düz yanında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində orta blokda 2 otaqlı mənzil təqdim edirik. Gəlin sizi zalına təqdim edim. Deməli mənzilin zalıdır. Pol parketdir. Mənzil ümumiyyətlə tam təmirlidir. Mərkəzi istilik sistemi var. Yəni patolog da işlənilir. Bura mənzilin şkaf yeridir. Şkaf üçün nəzərdə tutulub. Bura mənzilin balkon hissəsidir. Yəni mənzildə balkonda da pol parketdir. Atoplin sistemi var. Balkonda quraşdırılıb. Qazetkalar burada da var. Pəncərələr plastikdir. Gördüyünüz kimi tam təmirlidir. İndi isə keçid alaq yataq otağına. Bura mənzilin yataq otağıdır. Tam təmirlidir. Burada da mərkəzi istilik sistemi var. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bura mənzilin giriş hissəsidir. Burada da gördüyünüz kimi pol parketdir. Patolog işlənilib. Qapı, bahalı qapıdır. Burada belə bir işıq sistemi var. Yəni, ümumi söndürmək üçün, yandırmaq üçün. Mənzilin mətbəxinə gedən yol. Yəni, bu hissə mətbəx döşənilib. Bura mənzilin hamam tualetidir, sanuzelidir. Bir yerdədir, tam təmirlidir. İndi isə keçid alaq mətbəxə. Mətbəxdə də mərkəzi istilik sistemi quraşdırılıb. Gördüyünüz kimi tam təmirlidir. Mətbəx mebeli var. Yəni burada da patolog işlənilib. Zəhmət olmasa kanala abunə olun. Digər videolar üçün izləmədə qalın. Videoları like etməyi unutmayın. Sağ olun.